Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Bugünkü tövsiyemi Allah Azze ve Celle'nin izniyle hususi olarak Qobustan ehline, Qobustan cemaatine, Qobustan'daki aziz kardeşlere ve mühterem bacılara etmek istedim. Hususi olarak onlara da olsa da, umumi olarak ümid edirəm ki, herkes için önemli ve faydalı olacak. Aziz ve değerli Qobustan ehli, uzun illerdir ki ben sizleri tanıyorum. Dəfələrlə Qobustanda olmuşam ve çok hörmətli insanlarla bir araya gelip dertleşmişik. Dertleşmişik ve dəfələrlə birbirimize nəsihət eləmişik. Gerçekten Allah şahiddir ki Qobustan əhline karşı özel ve xüsusi ve büyük bir hörmətim var, büyük bir sevgim var. Çünkü gerçekten siz sizde gördüğüm mərdlik, sizde gördüğüm dərrakəlik, hörmət, mərfət, bunların hamısı təqdirə şayan əməllərdir. Buna baxmayaraq, mən sizden biri olarak birbirimizi daha önce tanımağımızın xatirinə bugün bir kardeşiniz olarak sizlere xüsusi olarak içimden gelen tövsiyeler etmək istedim. Dünyanın bir çox yerlerinde, xüsusən də İslam aleminde olan huzurumuzu pozan ve bizi derinden üzen hadiseler, bölünmekler, parçalanmaklar, Müslümanların arasında olan ihtilaflar, böhtanlar ve Allah Azze ve Celle'nin razı kalmadığı şeylerin baş vermesi Qobustanda da eşitdiyimə göre zirvesine çatmaqdadır. Orada da bayağı fitnelerin arttığını eşitmişim. Bir kardeş olarak, hem elmi olarak, hem de təcrübəvi olarak sizlere kısa nesihat etmek istedim. Aziz Qobustanlılar, sizlerin birliği, sizlerin beraberliği sizden tələb olunan en önemli əməllərdən biridir. Bunu bütün balacalar, bütün böyüklər, kadınlar, kişiler, hamısı bu məsələləri, bu məsələni gözlerinin önünde en önemli ve ehemmiyetli mesele kimi bulundurmaları lazımdır. Ola bilər ki, davamlı olarak kimlerse size gelsin, ders geçsin, nesihet eləsin, ağıl versin, veyahut da gelsin, geçsin vesaire kimi. Ola bilər kimlerse. Ama size gelip, sizin içinize gelip, Qobustana gelip, nesihet adıyla sizleri parçalayırsa, sizleri bölürse, sizlerin arasında birbirinize karşı nifak salırsa ve bunu din örtüsü altında edirse, emin olun ki o insanın gelip size danıştığı dini meselelerden daha önemlidir sizin kardeş olmanız. Siz ataların bir sözü var, kaş düzeldirem deyip göz çıxartmaq. Bu meselelerin orada olmağına müsaade etmeyin. Kimse gelip davet edip aynı zamanda bu davet adı esnasında sizleri bölürse, bu insanlara fırsat vermeyin ki gelip bu oyunları sizin başınıza getsin. Ben sizin çok ağıllı, çok temkinli, çok derrakeli olduğunuzun inancındayım. Aziz ve mühterem kardeşler, Allah Azze ve Celle Al İmran suresinde buyurur: "Vela tekunu kellezine teferraku واختلفوا من بعد ما جاءهم البينات وأولئك لهم عذاب عظيم." Hak beyan olduqdan sonra, həqiqətlər sizlərə bəlli olduqdan sonra ixtilaf eləyib parçalanmayın. Bilirsinizmi Allah Azze ve Celle niyə ixtilafdan bizi çəkindirir, niyə parçalanmaqdan bizi, niyə bölünməkdən bizi çəkindirir? Çünki Allah ayənin axırında buyurur ki, belə halı olan insanları böyük əzab gözləyir. Ve bizler emr olunmuşuq, beraber olaq, bir olaq, kardeş olaq. Bugün beraber olmasaq, bir olmasaq, çiğin-çiğinə topuq topuğa olmasaq, bir-birimizi anlamasaq, bir-birimizi yıxılanların qolundan tutup kaldırmasaq, bir-birimizə yardım eləməsək, biz nə əmin amanlıq içində yaşaya bilməyəcək, nə imanımızı artıra bilməyəcək, nə taqvamızı artıra bilməyəcək, nə elmimizi artıra bilməyəcək, nə oxuduğumuz elmə əməl eləyə bilməyəcək.
Nə ailəmizdə bərəkət olmayacaq, nə həyatımızda bərəkət olmayacaq, nə cəmaatımızda bərəkət olmayacaq, nə ölkəmizdə bərəkət olmayacaq. Bütün şərlərin başı və yaxud da başlarından ən təhlükəlisi olan şeylərdən biri, əziz qardaşlarım, parçalanmaq və bölünməkdir. İnsanların və yaxud da kimlərinsə əlində əsla və əsla alət olmayın. Əsla və əsla alət olmayın. Hizbiçiliyə, tərəfkirliyə düşməyin. Biri gəlib sadəcə mən dinliyim, başqa hamı cəhənnəm əhlidir, hamı zəlalət əhlidir. Xurafətlərinə tez aldanıb inanmayın. Zatən, əziz qardaşlarım, çox çətin dönəmdə yaşayırıq, çox zor dönəmdə yaşayırıq. Və ixlaslı insanla xurafətçini tanımağın ən çətin dönəmində yaşayırıq. Bugün kim kimə gəldi hizbi deyir, kim kimə gəldi ixvan deyir, kim kimə gəldi xavaric deyir, kim kimə gəldi murciə deyir. At izi it izinə qarşıb, kim Quran oxuya bilməyən insanlar, insanlara haqqında əhkam kəsirlər, böyükdən atırlar. Belə bir dönəmdə ən çox ehtiyacımız olan şey bizlərin birlik və bərabərlikdir. Mənfəət olmadan, hizbiçilik olmadan, xurafət əqidənin üzərinə toplanma olmadan Allah rızası üçün olan qardaşlıqdır. Zuxruf surəsində Allah Azze və Cəllə bizlərə bunun nə qədər əhəmiyyətli olduğunu bildirir. Buyurur ki, Allah Taala: "Əl-əxilləu yəvmə izin ba'duhum li ba'din aduvun illəl-muttəqin." Zuxruf surəsində o gün qiyamət günü, ahirət günü, məhşər meydanında bütün dostlar bir-birlərinə düşmən olacaqlar, bir-birlərini lənətləyəcəklər, bir-birlərindən qaçacaqlar. İstisna var. Allah rızası üçün Allahdan qorxaraq, heç bir şəxsi mənfəət olmadan bir araya gələn qardaşlardan əlavə. Sadəcə onlar, sadəcə onlar istisna olunur. Gücə görə, mənfəətə görə, hizbiçiliyə görə, tərəfkeşliyə görə, filana nisbət, filana nisbət şeylərə görə ortaya gələnlər bir-birlərini qiyamət günü lənətləyəcəklər. Mənfəətsiz bir araya gəlib Allah rızası üçün bir-birlərinə qardaş deyib və ortada olan ayaq sürüşkənliklərini bağışlayıb və düzəltməyə çalışan belə qardaşlar sadəcə qiyamət günü burada dost olduqları kimi ahirətdə də dost olacaqlar. Əziz və möhtərəm müsəlmanlar, Allah Azza və Cəllə bizləri bütün uçuruma aparan şeylərdən çəkindirir. Hər şeydə doğru dürüst yolda olmağımızı, səmimi olmağımızı Allah Azza və Cəllə bizi yönəltir. Rasulullah sallallahu aleyhi və səlləm hədislərində bir çoxunda ümməti parçalanmaqdan, dağılmaqdan və parçalanmağa və dağılmağa aparan səbəblərin hamısından çəkinmişdir. Niyə nəmmamlıq haramdır? Niyə yalan danışmaq haramdır? Nə üçün qeybət etmək haramdır? Nə üçün söz gəzdirmək haramdır? Nə üçün fitnə haramdır? Çünki bu şeylər, əgər müsəlmanlar bu şeylərdən Allahdan qorxanaq çəkinməsələr, bu bədbəxtçilikdən, bu ayrımçılıqlardan, bu fitnələrdən qaçmaları, qurtulmaları mümkün deyil. Çalışın bir-birinizi sevindirin, çalışın bir-birinizin qədrini, qiymətini bilin, bir-birinizə çalışın, dəstək olun. Hədisdə gəlmişdir, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allaha ən sevimli olan əməl bir müsəlmana sevinç, bir müsəlmanın qəlbinə sevinç daxil etməyindir və bir müsəlmanın qəmini, qüssəsini, kədərini gedirməyindir, bir müsəlmanın borcunu ödəməyindir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bir qardaşım əlindən tutub onun ehtiyacını gedərməyim bu məsciddə, yəni öz məscidində bir ay ehtikaf etməyimdən daha xeyirlidir. Hədisi Şeyx Albani etibarlı görmüşdür. Sahih Müslimdə gələn hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bir qul, hər hansı bir qul, bir müsəlman qardaşının ehtiyacını gedərməkdə yardımcı olarsa, Allah Azza və Cəllə də ona yardım edər. Bunlar nəyi ifadə edir? Biz bir-birimizə kədər, qəm qapısı açmayaq, bir-birimizi üzüləsi qapılar açmayaq. Yəni, bərəkəti qaçıran, huzuru qaçıran, bədbəxtliyi gətirən heç bir səbəbə yol verməyin. Çalışın, vallahi ən önəmli məsələlərdən biri budur. Bir-birinizin qədrini, qiymətini bilin. Bununla Allah Azza və Cəllə sizə bərəkət verəcək. Bununla özünüzdə, ailənizdə, şəxsiyyətinizdə, elminizdə, ixlasınızda bərəkət olacaq. Əgər bu şeylərə fikir verməsəniz, daha pis durumlar, daha pis bölümlər və daha pis hadisələr sizi gözləyir. Və sizlərin bir olması, cəmaata bərəkət gətirmək, məscidə, yaşadığınız ölkədə də huzurun təmin olunmasına səbəb olacaq. Allah Azza və Cəllə hamımızı haqqdan, imandan ayırmasın və bizləri Allah rızası üçün olan qardaşlardan etsin.
Esselamu Aleyküm ve Rahmetullah.